Salam əziz izləyicilərim, bugün acından ölürəm mövzusuna toxunacağıq. Çünki bu təbliğat, marifçilik işləri gedən zaman bir də görürsən ki, kimsə çata girir, yaxud hansısa bir rəydə, bəs siz burada belə şeylərdən nəyə görə danışırsınız? Çünki ölkədə insanlar acından ölür, siz nəyi qoyub, nədən danışırsınız? Və həmin insanlara da baxanda, soruşanda görürsən ki, həmin insanlar heç ölkədə deyirlər, ölkədən kənardadırlar və zaman-zaman bax bu cür boş-boş söhbətlərlə insanların fikrini yayındırmağa çalışırlar. Halbuki bu ölkədə insanlar acından ölmür, bu ölkədə insanlar mənəviyyatsızlıqdan, bu ölkədə insanlar hüquqsuzluqdan, bu ölkədə insanlar sevgisizlikdən, səmimiyyətsizlikdən ölür. Çünki hər şeyin saxtasını görməkdən beziblər. Ona görə də bax bu acından ölürəm mahnısını artıq son qoymaq lazımdır. Çünki bu ölkədə heç kəs acından ölmür, yəni maddi cəhətdən. Bəzən görürsən ki, bir insan gəlir qapıda, bir gün bir qadın dilənir, bizim evin qapısını açar da 60 yaşında qadındır, sapasağlam. 60 da olmaz, 50-dən yuxarı. Baxırsan, hər şeyi sağlam, əl qolu və dilənir, deyir, evim yoxdur, başqa, belə deyək, dolanacaq yerim yoxdur. Amma mən elə tanış qadınlar tanıyıram ki, onlar, belə deyək də, ya dərzilik, ya şirniyyatçılıq, ya hansısa sənəti öyrənib, bu ölkədə bacardığı səviyyədə, yəni bu ölkənin diktə etdiyi şərtlər daxilində öz maddi vəziyyətini müəyyən qədər tarazlaya bilir. Və həmin, belə deyək, sağlam insanların acından ölürəm deyə yaxud dilənçilik etməsi, yaxud insanları aldatması da artıq hətta, yəni həqiqətən yardıma ehtiyacı olan insanlara qarşı da bir güvənsizlik yaradır. Yəni bu ölkədə insanlar mənəviyyatsızlıqdan ölür nəyə görə? Çünki insanlar elə bil ki, köylə psixologiyasına tutunub gedirlər. Əvvəl tutaq ki, yalnız toy olardı, amma sonralar xına yaxdı çıxdı. İndi nişan, hadisə, mərasimlərini də zalda edirlər və mən ən kəsib insanları belə gördüm ki, digərləri ilə bəhsə bəs girib, ən bahalı menyulara əl atırlar və bizim toylarda, yaslarda olan israfçılığı görəndə həqiqətən də insan dəhşətə gəlir. Yəni, insan qavraya bilmir ki, necə bir ölkədə, necə insanların əhatəsində yaşayırsan və bu qədər acından ölürəm mahnısı dolaşan ölkədə bu qədər israfçılıq nədəndir, nəyə görə başqaları nə deyər sözü ilə yaşamalıyıq. Bu ölkədə insanlar hüquqsuzluqdan ölür, çünki insanların azadlıq deyən bir hüququ alınıbdır, yəni seçim hüququ alınıbdır. İnsan istədiyi işdə işləyə bilmir, məcbursan ki, hansısa bir işdə məcburi işləyəsən və öz maddi vəziyyətini düzəldəsən və burada da bizim görürüksən ki, 12 saat insanlar ən azı işləməli olurlar və eyni zamanda hər hansı bir götürək adə bir azcanlı iş adamını, tutaq ki, dövlətlə əlaqəsi yoxdur. Həmin insan qazanc əldə etməyə başlayanda, bir də görsən, hansısa bir mərhələdə qazancı azalır və bunu da öz işçilərinin belinə yükləməyə çalışır. Yəni, bu bir mənəviyyatsızlıq işarəsidir. Və yaxud da ki, görürsən ki, bir insan nədənsə qazanc əldə edir və həmin şeyin artıq saxtasını satmağa çalışır, insanları aldatmağa çalışır. Və yaxud da tutaq ki, mən eşitmişdim biz tərəflərdə, Qaxsaqdala bölgəsində, tutaq ki, bir insan çox gözəl əkib, becərib, qəşəng arpa növü olubdur, hər gələnə göstəriblər. Amma arpanın biçilməsi zamanı həmin insan çətinliklə qarşılaşıb və belə deyək də, həmin biçən maşını əldə edə bilməyib, həmin dövrdə həmin maşından istifadə edə bilməyib. Bu, hansısa müəyyən bir oliqarxı, müəyyən bir imkanlı insanın sahəsinə yönəldilibdir həmin texnika. Yəni, texnikanı əldə edə bilməyib və məhsulu zay olubdur. Elə insan da var ki, məhsulu yetişdirir, sata bilmir. Məsələn, bizdən tutaq ki, Gürcüstana gedirsən Tiflisə qədər, yol boyu baxırsan, nə qədər tərəvəz meyvə çıxarıb gürcülər satırlar, özü ucuz qiymətə. Amma bizdə baxırsan ki, yol boyu çox az yerlərdə olur və çox baha qiymətə olur. Bax, budur. Yəni, insanlar acından ölmür, insanlar hüquqsuzluqdan ölür, insanlar mənəviyyatsızlıqdan ölür.
Mən yəni biz mübarizəmizi yəni o hüququ bərpa eləməsək, o mənəviyyatı bərpa eləməsək, bu gün bir tikə çörək verməklə heç kəsi xoşbəxtliyə çatdırmaq, yaxud bu cəmiyyətdə yalnız qarın davası, mədə davası etməklə xoşbəxtlik əldə etmək mümkün deyil. Yəni, biz doğru düzgün işimiz olmalıdır və həmin işdə bizim hüquqlarımız qorunmalıdır. Nəyə görə adi götürək bir başqa misal ki, xarici mütəxəssisə gətirib nə qədər pul verirlər, amma Azərbaycanlı mütəxəssis ondan istedadlı olduğu halda həmin haqq etdiyini ala bilmir. Yaxud mənim davam deyək ki, mən məktəbdən çıxmışam, nəyə görə təhsil sistemində işləyə bilmirəm. Həm də ki, əvvəlki dövrdə 20-25 saat stajı olan insana pensiya verilirdi. O hüququmuz da alınıb əlimizdən. Və mənim davam qarın davası deyil. Yəni, mən bir gün acından ölsəm, bir dəfə yazmışdım ki, Kanal 13-də işləyir. Ümumiyyətlə, Nurlan Libre adlı bir paparazzi jurnalistim var. Yaxşı çığırğan. Amma çox sevdiyim jurnalistdir. Çünki olduğu kimidir. Yəni, mən ümumiyyətlə olduğu kimi insanları sevirəm. Tək ki, o insan quldur olsun, oğru olsun, amma olduğu kimi olsun. Yəni, insan yalandan saxta. Ümumiyyətlə, bizdə maska taxmağa elə insanlar var, mələk simasında, amma maska düşür və onun arxasında çox dəhşətli iblislər görürsən. Və mən demişdim ki, yəni, bir gün mən acından ölsəm, həmin paparazzi jurnalisti də götürərəm mənim belə deyək, çox sevdiyim jurnalisti və gedərəm prezident aparatının qabağında aclıq keçirərəm və orada da plakat tutaram ki, bax, belə bir müəllimə həm təhsil sisteminin saxtakarlığı, həm digər şeylərə etiraz edir və nəticədə acından ölür. Yəni, acından ölürəm mahnısı boş söhbətdir. Bir dəfə də bir işsiz oğlanı görmüşdüm ki, barmen idi, işini başqa iş görə bilmirəm deyirdi, mən barmenlik istəyirəm və hər gün gedirdi Əmək və Sosial Müdafiə Nazirliyinin önündə otururdu, orada oturacaqda su da götürüb aclıq elan edirdi və nəticədə axırda ona dedilər ki, 300 manat hələlik iş tapılmır deyə. Həmin müddətdə elə bil ki, təminat müəyyən 300 manatlıq təminat kəsilibdir. Bax, beləcə, yəni, aclıq deyib biz haray salmaqla, yəni, heç kəs bu ölkədə acından ölmür. Bu ölkədə insanlar mənəviyyatsızlıqdan, hüquqsuzluqdan, sevgisizlikdən ölürlər və buna görə də mübarizəni yalnız qarının, mədənin üzərində qurmaq düzgün deyil. Yəni, bugün biz qarın davası eləyib, nə isə 5-10 manat qaldırmaqla deyil. Çünki hüquq müstəvisində dəyişikliklər olmasa bu ölkədə ən əsas deyək, bir amil məhkəmələr müstəqil deyilsə, orada qarın davası eləməyin heç bir mənası yoxdur. Və bütün bunların qarşısını almaq üçün də biz, yəni acından ölən o xalq bunu başa düşməli və buna qarşı yəni direniş yaranmalıdır. Amma savadlı şəkildə, mariflənmiş bir şəkildə. Çünki bizdə demək olar ki, siyasətin də saxtası olub həmişə və siyasətin əsası indi ayrı-ayrı müstəqil insanlar və oyan hərəkatı tərəfindən qoyulubdur. Amma o demək deyil ki, onların hər bir dediyi mükəmməldir, idealdır, yox. Biz birlikdə, bax, bu bizi xoşbəxt edəcək və sadəcə mədə üzərində qurulmayacaq bir sistemi qurmağa çalışmalıyıq və bunun üçün də hər kəs bacardığını etməlidir. Hər kəs çiynini bu yükün altına qoymalıdır və kim bu işi yaxşı bacarırsa, mən o insana hətta çiynimi belə deyək də yardım olaraq verməyə hazıram ki, təki çiynim üstə çıxıb o insan o işi görə bilsin. Və bizim ölkədə nə qədər ki iş bacaran insanların ayağından tutub dartacağıq və iş bacaran insanlara dəstək olmayacağıq və insanlar təklənəcək, sonunda tükənəcək, meydandan kənara çəkiləcəklər və xalq olaraq səni xoşbəxt edəcək sənsən. Və bax, bu cür əsl xoşbəxtliyi qavrayaraq, onun uğrunda mübarizəyə qalxaraq yeni bir dəyişmə gedən yolda hamımıza uğurlar diləyirik və çalışın ki, bundan sonra acından ölürəm mahnısını oxumayın. Heç kəs acından ölmür. Hələ bəzən toxluqdan ölür və bəzən də harınlıqdan ölür, bəzən də mənəviyyatsızdan ölür. Həm də dünyanın özündə də belə bir statistika var ki, dünyada aclıqdan çox insanlar mənəviyyatsızlıqdan, əsas da sevgisizlikdən ölür. Və gözəl sevgi diləyi ilə hələlik
Xoşça qalın.